İsti yay günlərində qarpızı sevməyən adam tapmaq çətindir. Qarpız antioksidantlarla və vitaminlərlə olduqca zəngindir. Bu meyvə həm orqanizmimizin suya olan ehtiyacını ödəyir, həm də bağırsaqlarımızı təmizləyir. Vitamin və mineralla zəngin olan qarpız həm sərinləməyimizə yardımcı olur, həm də orqanizmə bir çox faydası var. Qarpızın öz kimi də istifadə etmədiyimiz qabığı da xeyirlidir. Bəs yaxşı, bu qabığın faydaları nələrdir? Qarpız qabığının faydalarına keçməzdən əvvəl bu tip faydalı məlumatlar və məsləhətlər üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Bəli, biraz əvvəl də qeyd etdiyim kimi qarpız qabığının da faydalı bəzi xüsusiyyətləri vardır. Qarpız qabığından salat, mürəbbə, şirniyyat, həmçinin şorba və ocaq üstü yeməklər də hazırlamaq mümkündür. İstəyirəm əvvəlcə hansı qabıqdan istifadə edə biləcəyinizi bildirim. İstifadə edilən qarpız qabığının rəngi tünd olmalı və dırnağınızla qazdığınız zaman yaşıl qism asanlıqla götürülməlidir. Torpağa oturan qisminin rəngi açıq sarı olmalıdır. Əgər kəsilmiş qarpız alacaqsınızsa, içərisi parlaq qırmızı, tumları isə qəhvə rəngi və qara olanları seçin. Yaxşı qarpız almaq üçün böyük olmasına ehtiyac yoxdur. Önəmli olan qarpızı əlinizə aldığınızda verdiyi ağırlıqdır. Qarpız alarkən diqqət etməli olduğunuz digər məqam isə sapıdır. Bəli, sapı. Sapı yaşıldırsa, hələ yetişmədiyini göstərir. Sapın yaşıl olmamasına diqqət edin. Qarpız qabığında amin turşusu sayılan sitrulin var. Bu maddə idmandan sonra hüceyrələrin yenilənməsini təmin edir. Ona görə də qarpız qabığını idman etdikdən sonra yeyin. Hətta qarpızın qabığını rəndələyib ton balığı və toyuğun döşəti ilə hazırlanan salata qatsanız, daha ləzzətlə yeyə bilərsiniz. Sitrulin hüceyrə yeniləməklə bərabər cinsi zəifliyi də müalicə edir. Amma bu dəfə qarpız qabığını heç nəyə qatmadan yemək lazımdır. Qarpız qabığında təbii liflər mövcuddur. Onu arıqlamaq üçün pəhrizinizdə daxil edin və artıq çəkidən sağlam şəkildə yaxı qurtarın. Qarpız qabığında olan liflər sizi tox saxlayacaq, tez-tez acımağa qoymayacaq. Qarpızın qabığı sidik qovucu xüsusiyyətə də malikdir. Beləcə bədəndəki bütün artıq mayeləri xaricə qovur. Qarpız qabığı yemək qəbizliyi aradan qaldırır. Tərkibindəki likopel adlı oksidant maddə bağırsaqları tam təmizləyir. Qarpız qabığının daha bir faydası da qan təzyiqini stabil saxlamasıdır. Qarpız qabıqları təzyiqi normallaşdırır, qan dövranındakı artıq suyu atır. Araşdırmalara əsasən yaşlı insanlarda yüksək təzyiqi aşağı saldığı sübut olunub. Yüksək qan təzyiqi olanlar qarpız qabığını yeməklə özlərini rahat hiss edə bilər. Sadəcə bu proses həkim nəzarətində baş tutmalıdır. Qarpızın qabığında likopen adlı antioksidant var. Bu tip antioksidantlar xərçəng xəstəliyinin müalicə və profilaktikası üçün faydalıdır. Son illərdə aparılan araşdırmalar zamanı qarpız qabığının boğaz, mədə, bağırsaq, ağciyər, qadınlarda döş və uşaqlıq xərçəngi ilə mübarizədə yaxşı təsir göstərdiyi müəyyən edilib. Qarpız qabığının kişilərdə prostat vəzi xərçənginə tutulma riskini 34%-dək azaltdığı da məlumdur. Qarpız qabıqları həm də böyrəkləri və öd kisəsini kiçik ölçülü qumlardan təmizləmək üçün mükəmməl bir vasitədir. Çünki qarpız qabığının suyu öd qovucudur. Qarpız qabığını mühafizə məqsədi ilə istifadə etmək üçün qalın qabıq qarpız götürüb üstündəki tam yaşıl hissəni soyub, altındakı ağ maddəni qurudub bütün il boyu istifadə edə bilərsiniz. Qurudulmuş qarpız qabıqlarından 2 xörək qaşığı götürüb 3 stəkan suda 10 dəqiqə vamotda qaynadın. Sonra süzüb gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 stəkan için. Müalicə müddəti 1 aydır. Babasilindən əziyyət çəkənlər də qarpız qabığının dənləməsindən faydalana bilər. Qarpız qabığını iştahlı yeməyin üsulu onu xırdalamaq, salatlara və digər meyvələrə qatmaqdır. Bəzi xalqların kulinariyasında qarpız qabığı xüsusi dadverici kimi şorbalara və ya manqalda bişən yeməklərə də qatılır. Qarpız qabığından bişirilən mürəbbə qışda xüsusi qonaqlar üçün süfrəyə qoyulur. Qarpız qabığını kulinariyada istifadə etmək üçün Google-da yemək reseplərini axtarmaq gec deyil. Ümid edirəm ki, bu məlumatdan sonra daha qarpız qabığını atmayacaqsınız. Şərhlər bölməsində videoya aid suallarınızı verə bilərsiniz. Video xoşunuza gəldisə bəyənməyi unutmayın. Kanala abunə olaraq və kanalı ziyarət edərək bir çox faydalı videoları da izləyə bilərsiniz.